Rüşvət müqabilində dövlət mülkiyyətində olan mənzilləri istifadəyə verməkdə təqsirləndirilən vəzifəli şəxs barədə cinayət işi başlanılıb. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin Mənzil İstismar Departamentinin Ağdam rayon mənzil kommunal istismar sahəsinin rəisi Valeh Abdullayev haqqında məhkəmənin qərarı ilə ev dustaqlığı və vəzifədən kənarlaşdırma növündə qəti imkan tədbirləri seçilib. Onu da qeyd edək ki, qanunsuz əməllərin törədilməsində hər hansı formada iştirak edən şəxslərin müəyyən edilərək məsuliyyətə cəlb edilməsi istiqamətində əməliyyat istintaq tədbirlərinin həyata keçirilməsi davam etdirilir.